Bir keçi. Uşaqlar, bildiyimiz kimi, şəhidimiz kimdi? Hakim Abbasov. Hakim Abbasov, bəli. Biz bu şəhidin Eysan bağının açılışında iştirak eləmişik, gözəl bir kompozisiya qurmuşuq. Yaxşı düzülmüş uşaqlar, yaxşı düzülün, baxın sizə. Yaxşı düzülün. İndi də bugün anım günündə biz özümüzə borc bildik ki, gələk Akif balamızı yad edək. Yəni Akiflə bərabər Azərbaycanda 3000-ə yaxın şəhid var. Onların hamısının ruhu qarşısında baş əyirik və onlara Allahdan rəhmət diləyirik. Mənim əlimdə uşaqlar, Ağcabədi şəhidləri kitabı var. Bu Tahir Rzayevin kitabıdır. Burada Ağcabədidə rəhmətə gedən, şəhid olan 44 nəfər şəhid haqqında yazılar var. Bizim xalqımız çalışır ki, heç vaxt şəhidlər unudulmasın. İndi belə bir şüar var. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlərin şəhidləri, qazilər də öz şəhid yoldaşlarının yolunu tutdular. Düşmənə qarşı amansız oldular. Öz vətəninin, öz torpağının müqəddəsliyini qorudular. İgid babalarının vəsiyyətlərinə əməl etdilər. Anaların, bacıların göz yaşlarına, göz nitqlərinə qıymadılar. Və düşmənə qarşı amansız oldular. Elimizə, obamıza şərəf gətirdilər. Döyüş meydanına qorxmadan, tələsmədən atıldılar. Zülüm ilə axan qanlar, axıdanı boğar bir gün, şəhid olub düşən canlar, nur içində doğar bir gün. Tez-tez eşitdiyimiz bir deyim var ki, şəhid vurulanda ölmür, unudulanda ölür. Bu sözlər həm də şəhidin ailəsinə, əzizlərinə aid imiş. Şəhid unudulanda onun ailəsi də mənəm ölür, məhv olur. Əlbəttə bugün körpü uşaqlarımız şəhid adı, qazi adı, əskər adı çəkiləndə onu müqəddəs söz kimi qəbul edirlər. Vətən müharibəsi şəhid kəlməsini bizlər üçün daha da ucalara qaldırdı. Onu xatırlamaq da hər birimizin borcudur. Bəli uşaqlar, onu xatırlamaq da, xatırlatmaq da hər birimizin borcudur. Bəs siz balacasınız, məktəblisiniz, elə mi uşaqlar? Siz böyüyəndə həmişəlik yadınıza saxlayarsınız ki, şəhidlər bizim yolumuzda, bizim gözəl yaşamağımız üçün, firavan yaşamağımız üçün öz canlarını qurban veriblər. Ona görə də bizim də vəzifəmiz nədən ibarətdir? Şəhidləri unutmamaq, şəhidləri həmişə yad eləmək, şəhidlər haqqında şiirlər, mahnılar öyrənmək. Gəl bura, qədərini də izləyəm. Sən kis əlin yanına şəhid edir. Müharibə çox ağırdır, görən nə pislik yaradır, müharibə düşsək kədər göz önündə ayadır. Müharibə çox ağırdır, yanan evdir, axan qandır, kəs qalan çox oğullar, saçını yolan gəlindir. Müharibə çox ağırdır, yol gözləyən anadır, bana deyib, ürək tutub, yerdə yatan ağırdır.
Təbriz başladı. Müharibə çox ağırdır, gör nə pislik yaradı. Müharibə qüssə kədər, göz önündə oyadı. Ay, sağ ol. Hələ olayım, başla. Vətən müharibəsində biz qələbə qazandıq. Bugün anım günüdür, qəhrəmanları andıq. Tarımam, cümləndir. Tarix yazdı igidlər, hamısı əzimizdir. 44 günlük müharibədə şanlı tariximizdir. Başla. Mübariz o şəhid oldu, içindəki qorxunu bu. Haykır küçürə bir çantara. Uşaqlar, sonra kimin şeiri varsa buyursun. Mən. Buyur, buyur İbrahim. Candan can ayrıldı, candan can ayrıldı. Şəhidim var Azərbaycan. Vətən sağ olsun deyən ikidim var Azərbaycan. Sonra. Uşaqlar, siz yadıma nə düşdü? Sizi gördün. Yadıma özümün balacalığım, yəni məktəb ibtidaiyyədə oxuduğum zaman düşdü. Sizin bu şeirləriniz məni o vaxtda o zaman apardı. Bizim müəlliməmiz Zərfə müəllimə, bilirsiniz də, tanırsınız mənim sinif müəlliməmi. Mənim sinif müəlliməm o dövrdə düzdür, o dövrdə müharibə yox idi. Müharibə yox idi o dövrdə. Hamı sülh şəraitində yaşayırdı, əmin-amanlıq içərisində yaşayırdıq. Yəni, biz demək olar ki, çox xoşbəxt yaşamışıq uşaqlar. Sizdən fərqli olaraq, biz düşünsünüz də xoşbəxt yaşayırsınız, amma ara sıra müharibələr olur. Müharibə, dedim kimi, nə deməkdir? Ölüm deməkdir. Dağıntı deməkdir, göz yaşları deməkdir. Biz arzu eləyərdik ki, heç vaxt müharibə olmasın. Həmi öz ölkəsində xoşbək yaşasın. Yadıma bir şey düşdü. Bir mahnı var, ananın səsi. Bu ananın səsi mahnısının müəlliməmiz bizə necə öyrətmişdirsə, uşaqlar, inanın, bugün də o mənim yadımdadır. Mən çox istəyərdim ki, sizlərdən kim bilirsə, gəlsin mənim yanına bizə mahnını birlikdə oxuyaq. Kim bilir? Ala göz. Ana qəlbim otlanır, söz düşəndə davadan. Ana qəlbim otlanır, söz düşəndə davadan. Bəs deyilmi, ey insanlar, töküldü qan, axdı qan. Bəs deyilmi, qara torpaq, su içdi göz yaşından. Bəs deyilmi, töküldü qan, axdı qan. Qara torpaq, su içdi göz yaşından. Yer üzündə dostu olsun, yerə insan insanın. Yer üzündə dostu olsun, yerə insan insanın. Qəlbimdəki bu arzular, qəlbimdəki bu arzular. Səsimdən yerin göyün dərdi var. Sülhə gəlin, ey insanlar, yoxsa dünya məhbolar. Silahları yandırın, hər şey qalsın tüstüsü. Silahları yandırın, hər şey qalsın tüstüsü. Hər obada, hər bir əldə, bayram etsin yer üzü. Hər obada, hər bir əldə, bayram etsin yer üzü. Uşaqlar, gördünüzmü ki, mənim ibtidaiyyədə, 3-cü sinifdə öyrəndiyim mahnı necə yadımda qalıb? Mən arzu eləyərdim ki, yəni bu nə deməkdir? Bu, bütün dünyanı çağırışa səsləyir. Səsləyir ki, yer üzündə sülh olsun, əmin-amanlıq olsun, müharibə olmasın, uşaqlar dinç yaşasınlar, silahları yandırağın. Təki belə olsun uşaqlar, təki şəhid verməyək. Təki şəhidlərə aid şeirlər
danışmayaq. Təki xoşbəxt yaşayaq uşaqlar. Amma bu bizim hamımızın borcumuzdur ki, şəhidləri unutmayaq. Yenə də deyirəm, şəhidlər ölməz. Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Bəli, siz də çox sağ olun uşaqlar. Bizim borcumuzdur, hamımızın borcumuzdur. Dalğalandı Qarabağda. Bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq. Axıdılan qanlarımız. Düşmənlərdən təmizlədik. Dədə baba torpağımızı. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarək.